Salam aleyküm hocam. Selam aleyküm. Hoş gördük. Şeyiniz əhvalı. Allah Buyurun, geçiz əyləşin. Buyur, buyur. Buyur. Yaş da gel. Eyleş. Selam aleyküm. Hadi selam. Selam aleyküm. Yallah. Hoş geldin. Var bir tane şiirsiz şiraydı. İstemez sakın Tamam, istemez. rahat olun, sakın. Çok şiirsiz. Əyləşin. Həttəmən hava soyuqdur, ha, qazı yandı. Havanın şəfqətindən. Havanın şəfqəti əziyyət eləyir. Bura hara olur? Zəncir, Bura Əliyabad Ləzzibullah. Zəncibulaq. Əliyabad Ləzzibullah. Ləzzibullah. Təblomuzdur ya. Nəcib burada zilzilə çox təxrib verir. Təqribən çoxdur, həm də hər gün var idi. Aha. Öləniniz də vardı. İki nəfər də. Yaralız necə? Yaralıyıq. Aha. Bu zilzilədən neçə gün gedir? 10 gün. 10 gün. Hə. 10 gün. Bu 10 gündə biz əslən heç zət görməmişik. Pilətəmiz yox, çırağımız yox. Aha. Hər bir şeydən müşkildə. Havadakı ucuz görünüş şəxtədir, gecə. Şəxtədir. Qəfçə gücün işi yetişir. Təşkil Və geydə çarə nədir? Şəxtədən düz əlindədir, geymişik. Libas müşküldür. Fərqimizdir ki, burada həmsayada bir 200 metr hüdudunda fasiləmiz var, fərqimiz yoxdur. Getmişəm 3-4 dəfə bərq idarəsinə, bərq idarəsi deyir ki, bizim simimiz yox, bizə sim versinlər, sizə görə bərq çəkir. Aha. Demişəm simi özüm alım gəlin bərq vəsq eləyin. Siz qaranlıqda qalıb, canavar var, uşağımız eşiyə çıxır. Həqiqət də var, Allah şahid olsun gecə səhərcində canavar bizi qoyub çıxır. Gecələr əziyyət edir. Allah şahid olsun ki, canavar da qapının ağzını kəsib qorxumuzdan çıxamamışıq eşiyə. Gəlib bura özüm sim alarlar yenə bərq çəkirlər. Demişəm ki, filan yer deyəcəm. Böyük yeri deyir ki, tara deyirsən bizə versin, biz də sizə. Amcaşımızı çıxdı. Yəni məhsullar sizə Bəli, dünən özüm cavab şəxsən olubdur. getmişəm, cavab qol deyir, biz gələnməz, bizə sim versin, biz gələyik. Bizə sim versinlər bizə. Bəli. Yəni məhsulun bir dənə idarə bərqində sim Deyir yoxdur yoxumuz, 5 metr. deyir yoxumuzdur, xeyr. Allah ağrımasın. 4 saat məni saxlayıb orada, axır deyir biz gələnməz. Burada nə cürdür? Köməkliklər zət mərdum tərəfindən. Köməklik mərdum tərəfindən çox olub, dövlət tərəfindən ki, biz burada az görmüşük. Aha. Çadır Tam necə? Çadır mərd- rüyəblərdə çadır- hər evə bir dənə veriblər. O ki çadır o ki hər kəsin orada tanıyanı var, parti var, ceyb şahidi ikisini də alıb. Amma biz iki yoxumuzdur, bu çadırda özləri görüb leşikdə bu cür dolanmış qalmışıq. Allah şahid öz dərəcədə dolanda qoymuş bu qoysa bu çadırı burada. Əlal soyuqdan nə mənəm əsasımız var eşikdədir. Qoymuşuq orada moket çəkmişik üstünə. Bir dənə çadırdı, bunda soyuqdan biz əsirimiz çıxdı. Alan yer titrədi, ehsas elədi. İndi Teyzəm biz mən bilmirik. ehsas eləyənmədim. Biz indi bilmirik. Alan yer titrədi. Bət Zil, hər ləhzə görürsən burada. Bəli. Alan ki, məsələn, indi saat məsələn 4:30 5-dir. Bu cür şəxtədir. Gecələr ki, bir Və gecələr də çox bundan şəxti olacaq. Dünən hava yağmışdı, çadır tutuyor. Xülasə bir olub, kamil müşkildəyik. Bizim Heç damdaşımız. zatdan dərdimizə dəyən yox, yetişən yox. İdarələr yetişmir. Çırağı zaz yox da ki, Heç dadımız yox. Heç dadımız yox. Pilətə zaz yox. Pilətəmiz dadımız yox. Pilətəmiz yoxdur, yox, bir dənə fanus deyib, fanus yox. Fanus axı bir dənə çadırın. Və çarəmiz nə girişir bir yeri üstünü doldur. Çarəmiz Hacı bağışlayırsan mən çox axtardım dəstgücə tapamadım burada. Bunlara gətirməyiblər. Gətirməyiblər. Dəstgüyü hamam gətirməyiblər. Baş deyib deyirsiniz bunları. Yəni onların hamısını biz deməkdənsə özləri görürlər də gəlirlər. Biz demən yazda biz gedəndə heç cavab verirlər bizə. İndi burada nə zaman məsələn qalmaq olar ki, məsələn qış düşər bu heyvanatın zadın ki, müşkül zadı sonra sizin Bu tərəfinizdən. yayın ayıdır da, yay ayıdır, isti olar herhalde. Bu dumanın şaxtasını özü qəşəng görür. Bəli. Ta bundan bu yana burada heç cür geçinmək müşküldür. Da İndi lan deyirlər məsələn 60 metr sizə yetişib verəcək, xoş. Bəli. Sizin oturmaq yerinizi verdilər. Bəli. Bu heyvanatlar da özü fikirlər eləyibsiniz. Heyvanatın hamı satır, çarəsi yoxdur. Əlan indi görsəydim 2-3 dəqiqə bundan qabaq hamı heyvanatın vurmasına satılır. Allah Ta Evet, çarəmiz, evet. əlacımız kəsilibdir. O qədər Heç dəfə yetişmir. Tam nə var sərəcək, hələ 10 gündür gedib bir nəfər gəlib deyim, 2 dənə yeri o müşəxəs elə görür hardan düşəcəyik. Para olacaqdır. Nə mənlə istəyirsiniz? Nə niyazınızdır? Bu şaxtada dumanda nə cür keçinirsiniz? Deyən var bir nəfər. Heç burada nümayəndələr zət gəlməyiblər heç Xeyr, biri, bura- heç kəs. Heç Güzəştlər tutmayıblar ki. Heç kəs gəlməyibdir. Nümayəndə biz görməmişik. Dərslər görməmişik. Fərmandar görməmişik. Amma rəis alanda da gəlirdilər, gəlmirdilər. Niyə onda 10 dəfə gəlirlər? Şayət evin birini 10 dəfə gəlirdilər. Onlar bunlar pul para da paylayırdılar millət arasında. Ondan ittilamız olan deyirdim ta müşəxəs görənmədik. Yalan necə deyər. Deyirdilər, eynən görəm. Sizin nümayəndəniz kim olur bu bəzdə? Ay dehqanı. Ay Dehqanıdır. Yenə nə mənə sözüm var millətə, yenə bu millət Allah kömək olsun Allah bu millətə. millətdən razı olsun. Allah Allah tamam millətdən razı olsun. Əllərə ayrı. İranlılardan tamam hər kəs xariclərdən də köməkləyib onlardan da. Çox razı olsun. köməklik eləyirlər. Əgər millət olmasaydı biz heç indi yox olduq. Bəli. Millət çox köməklik elədi. Əslən əvvəl gündən yox, ikinci gündən başlayıb da köməklik eləyiblər. Bizi acsız qoymayıblar. Amma indi çaraqdan, pətudan, libasdan, hamamdan, tualetdən bunların hamısından məziqədər. Özü görsün bir dənə sadəcə tamam əsasımız işlədi. Bu kəndinizin adı nə mən oldu? Əliyabad Ləzcibulaq. Həmin Ləzcibulağı ki deyirlər bu kənd Bəli, bu burada. kənd. Bəli, Ləzcibulaq deyirlər bu kənd. Müşkülümüz var, hamımız. Heç bir nəfər yetişən yoxdur. Damlarsın, eləyəcəksiniz, hardan işləyəcəksiniz. Elə kəndin adı və vəsinətinə getsən o damların tutan yerin əllərini Xarabə almasın. də, Götürə xarabə, bilərsən də. saf yer qalmır ki. Hacı Allah hamımıza burada köməklik eləsin, köməkliyin Allah. kəsməsin. Allah sizə nəcat versin. Allah millətdən də razı olsun ki, heç Millətdən vaxt yenə elə razı olsun. əllərini çəkməyiblər bu millətin üçün. Allah. Millətə Allah kömək etsin. Tamam Yəni- dərdə yetişənlərdən, tamam müşkül qısalardan razı olsun ki, millətimizin dərdinə dəyirlər, yetişirlər, millətimiz gəlir yoxlayır. Allah hamısından razı olsun, nəcat versin işlərini inşallah. Allah hacı hamımızdan razı olsun sizə.